Üsküdar Hökməli Qobu yolunda təzə şəxsi ev satışa çıxmış ev göstərirəm. 110 kvadratdır, 11-in 10-adır. 3 otaqdır, şəxsi özünə tikilmə evdir. Qiyməti də çox münasibdir. Ev ağardılıb, az işləri qalır. Tam ürək istədiyi kimi evdir. Şəxsi ev istəyirdiniz, bu da şəxsi ev. Qurqabay qoşadaşdır, monolit betonla tikilib. Həyəti də çox genişdir. Evin içərisinə indi girib daxil olacaq. Gedək indi içərisinə baxaq. Bura həyətidir. Çoxdan yaşayış olmadığı üçün evin həyəti səliqəsizdir. Böyür başına fırlanmaq olur evin. Qazı, suyu, ışığı hamısı var. Su baseynəsi də tikilib. Hazır. Hər ehtimalı qarşı. Ev çox böyük evdir. Evin içərisində daxil olaq. Tam təmirdir. Qapıları qoyulub. Bura bir kuknasıdır. Kuknası da çox genişdir. Burada bir zalı var. Zal da çox genişdir. Pəncərələri avanlidir. Şəxsi ev istəyirsiniz. Tam şəxsi evdir da bu. Çorni polu döşənib. Burada da bir zalıdır. Buradan gəldi. Burada da bir yataq otağıdır, bu da çox geniş ölçüdədir. Evin bu xoludur. Çox girişi çox gözəldir, çox genişdir. Burada bir hamam sanuzeldir. Buna bir kukuna boyda tikirlər. Çox böyükdür yəni. Qiyməti də çox münasibdir. Videonun altında qiymətini qeyd eləyəcəm. Real alıcılarla əlaqə saxlayıb qiymətli indirim eləmək olar. Evimdən çöldən üstün göstərəcəm şifrin. O da çox gözəldir. Evin çöldən görünüşü.